Bakıda bir kanalın izleyicileri, panoramanı gördünüz. Gözel Bakımız ve Bakıya daxil olan Xəzər dənizindən duman, panorama möhtəşəm. Yasamal rayonu premium layihəli Grand Hyatt kompleksi 27 mərtəbəli binanın 25-ci mərtəbəsində süper bir mənzil. Binanın haqqında danışacağım mənzildə sizə, evin təmiri haqqında danışım. Yani bu mənzilin, bu təmir stilinin Bakıda ikincisi yoxdur. Mənzil eklektika stilində təmir olunur. Yani bu stil Bakıda ikincisi yoxdur. Bəlkə özü üçün kimsə təmir eləyib evində. Ola bilər. Tamaşaçılarımdan kimsə evində bu cürdə bir təmir var. Ancaq satışda hal-hazırda yoxdur. Sotağa düzəlmə mənzildir. 103 kvadrat, 27 mərtəbəli binanın 25-ci mərtəbəsində. Evin reklamlarına baxın. Sonra evin içindən sizə təqdimata davam edəcək. Eklektika stili deyəndə dediyim budur. Yəni yataq otağından başladım. Adətən qonaq otağından ya dəhliz hissəsindən, hol hissəmizdən başladım. Mənzilin ən gözəl hissələrindən biridir. Buradan başladım sizə mənzili göstərməyə. Deməli, yataq otağımız mənzildə ümumiyyətlə bunu deyim sizə, bütün əşyalar, texnikalar, hər bir şey qoyulub. Robot, postoranına kimi. Hamısını göstərəcəm sizə. Hər bir şey qoyulub mənzildə. Bir dənə paltarlarınızı, çamadanınızı götürürsünüz, gəlib daxil olursunuz mənzilə. Və budur yəni. Stil budur. Yataq otağı, daxilində hamam otağı və açıq. Jacuzzi, vannası. Fərqli bir burada moydadır qoyulub. Möhtəşəmdir. Yəni, stil möhtəşəmdir. Daxma tavanlarına kimi. LED işıqlarına kimi, divarlardakı olan LED işıqlara kimi hamısı möhtəşəmdir. Adi bir divar işləməsinə baxın. Kimin mənzilində bu var? Heyran qaldım, həqiqətən. Elə bir ki, burada bir şəlalə çatmır. Yəni, bu divardan bir şəlalə daxsaydı, onu da yəni istəsəz həll eləmək olar. Buradan bir şəlalə daxsaydı, vəbşəyə bir başqa bir aləm olacaqdı. Elə onsuz da spotlarımızın verdiyi ışıq elə bir elə ondan su axır, şəlalə axır. Möhtəşəm bir təmir. Ondan çox danışdım sizə, hər şeyi gördünüz. Yataq otağımız. Yataq otağı taxt qoyulub, şkaflar qoyulub. Buradan da eyvana çıxışımız var, august kondisionerlər və led işıqların işləmələri. Otoqdan başlayır taxtın yanına kimi. Gözəl buralar. Mənzil süperdir, möhtəşəmdir. Dəyərli izləyicilər, bina haqqında, kompleks haqqında sizə bir qısa məlumat verim. Diqqətlə qulaq asın. Yasamal rayonu İtibar prospektində yerləşir bu kompleks. Möhtəşəm kompleksdir. Geniş həyət, böyük bir həyəti var. Gəz-gəz, yəni qutara biləsi həyət deyil. Axrana sistemi möhtəşəmdir. Qonaq, qarşılama servisləri var aşağıda. Onlara yaxınlaşırsınız, sizi qaldırır mənzilə. Kimə gəlmişsinizsə, kimin yerinə gəlmişsinizsə, qaldırır sizi ora. Təhlükəsizlik sistemi super. Həyətdə stadionlar, uşaq meydançaları idman eləmək üçün yerlər. Altında McDonald's, mol açılır, böyük bir mol açılacaq. Grand Hyatt-ı tanımayanlar üçün izah edirəm. Tanıyanlar zaten bilir ki, bura nədir, nə cür kompleksdir. Bakıda belə komplekslər çox azdır və bu kompleksə yaraşan bir mənzildir. Yenə də qeyd edirəm, eklektika stilində təmir olunmuş mənzilimiz və giriş qapımız qoymurlar. Bu binada giriş qapıları dəyişməyə qoymurlar. Orijinal, baxalı qapılar qoyulub.
girən kimi sağ tərəfdə stroynu qardrov mebelimiz yığılıb. Sol tərəfdə açarlığımız, güzgü. Bir dənə göstərək, robot, pidisosuna kimi hamısı qoyulub. Yandırdınız, evi təmizləyik. Hol sistemimizin ikinci hissəsi. Deməli yerləşir, birinci yataq otağımız, ikinci yataq otağımız. Ümumi, böyük bir sanuzelimiz var. Bir sanuzel de yataq otağının içindeydi, onu da gördünüz. Və paltar yuyan, paltar qurdan, çamaşırxana yığılıb içərdə. Onu sizə hamısını göstərəcəm. Gəlin, daxil olağın. Mənzili daxil olmamışdan qabaq qapıları göstərək sizə. Bəlkə kimsə özü üçün təmir edib bu qapılardan istifadə edər. Yəni, evlərdə 2 metr 70 cm hündürlüyündə qapılardır. Möhtəşəmdir, yəni qapı hündürlükləri superdir. Və qapı keyfiyyəti maqnit ruçkalarına kimi ən keyfiyyətlisindən. Burada nə material işlənib, adi elektrik qutularını göstərim sizə. Hamısı orijinal cevizdir. Yəni özüdür, ən bahalısından özdə bu qara rəngləri bahalı olur. Yəni işlədənlər bilir. Qonaq otağımız. Möhtəşəmliyə baxın. Divan kreslo, 8 nəfərlik masa. Deməli, deyəcəksiniz ki, burada 4 nəfər masa görsənir. Gəlin, yaxından bir dənə göstərək. Divanın materialında bunlar hamısı bu ev üçün yığılıb. Burada uzun oturmağa, yəni belə bir divanın stilində belə bir oturacaq qoyulub burada. Masanın üstündə, tam üstündədir lüsturumuz. Yenə də led işıqlarımız. Uzdan hamısını göstərəcəm sizə. Led işıqlarımız davam edir patologdan ola kimi. Bütün otaqlardan, deməli, panorama şəhərədir. Və qarşısı tam açıq. Bütün otaqlardan da eyvana çıxışlarımız var. Və divan kreslonu gördünüz. Televizorumuz. 200-dən çəkər zəhmət olmasa. Yenə də həmin daş işləmələr, hamam otağında gördüyünüz həmin daş işləmələr burada da var. 6 mərmər televizorumuz belə bir twistent yığılıb və şömenimiz, şömen qoyulub. Bu tərəfdə patolog işləmələrində var. Spotlar, adamız qoyulub. Yaxınlaşağın mətbəx mebelimiz tam yığılıb boy pataloqa kimi və nə burada işlənibsə hamısı keyfiyyətli. Adamın üstü mərmər, tökmə mərmər. Deməli, elektrik qutularına kimi qoyulub, USB çıxışlarına kimi qoyulub burada. Yəni, telefonlarınızı da burada şarj edə bilərsiniz, yəni yükləyə bilərsiniz. Və soyuducumuz. Açar buradan göstərək. Soyuducu tam qoyulub. Buzluq yerində. Buradan boş markalı qabuyan qoyulub buradadır. Deməli, üstü tökmə mərmər, sinəli mərmər, qaz peti, aspirator. Moydadırın gözəlliyinə baxın. Yəni, hər şeyin ən keyfiyyətlisindən və boş markalı sobalar. Hamısı düzgün quraşdırılıb. Pollar evin dizaynına uyğun açıq rəngdə, ağ rəngdə parketdir. Bahalı, keyfiyyətli parketdən istifadə olunub. Gəzirik evi, möhtəşəm deyib. Qaydağın, sizə ümumi sanuzeli göstərim. Yəni, evin hamam otaqlarından tutmuş, otaqların dizaynına kimi hər şey superdir. Yəni, hər şey bəyənləndi, belə deyim. Duş kabin isə ayrılıb, stroynu, duş aksesuarları qoyulub. Qapının açılmağına baxın, bir qram səs gəlmir. Hamısı qrofundur, aksesuarları, hamısı qoyulub. Fərqli növ qranitlər, pollar, harada qranit görürsə isti pol. Yenə də stroynu unitaz, şulkası. Fərqli burada bir moydadır, güzgümüz və ən əsas. Qapının açılmağını dən göstərək, deməli. Paltar yuyan. Markasına baxaq, Samsung markalı qurutma aparatı. Hamısı qoyulub, yəni mənzildə paltarlarınız qalıb ki, onu da götürüb gəlib burada yaşayasınız.
Qaldı üçüncü otağımız, yəni ikinci yataq otağımız. Dizayn möhtəşəm, təmir möhtəşəm. Qaçız bir mənzili. Bu mənzil, bu kompleksdə ucuz da qiymət təyin olunub. Sənədlərimiz qupçadır, onu axırda izah eləyəcəm sizə. Və üçüncü yataq otağından danışım. Pollar, parket, yüstur, spot, AUX kondisioner, yumşaq dəstlər, taxt qoyulub, şkaflar, hamısı yığılıb, qardirov. Hər bir şey dizaynla, hər şeyin yeri nəzər alınıb. İnternet çıxış, TV çıxış, elektrik qutularına kimi taxtla üzbəüz, hər bir şey nəzər alınıb. Dəyərli izləyicilər, sonda ümumi məlumat verim sizə. Bu mənzil yerləşir Yasamal rayonu Tiblis prospekti, Grand Həyat kompleksi, premium layihəli. Yəni altında McDonald's, mall, geniş həyət, uşaq meydançaları, stadionlar, hər bir şey var. Yəni idman eləmək üçün belə ki bu binadan çıxmağa ehtiyac yox. Təhlükəsizlik sistemi möhtəşəmdir. Və burada binalar çoxdur, yəni Grand Həyat böyük bir kompleksdir. Bu VIP blokunda yerləşir, 27 mərtəbəli binadır. 25-ci mərtəbəsində 103 kvadrat, 2 otaqdan 3 otağa eklektika stilində təmir olunmuş mənzilimizdir. Və təmirdən, əşya yerləşməsindən sonra yaşayış olmayıb. Belə dəyərli izləyicilər, bunun start olaraq qiyməti bu mənzilin 397 min manat start qiymət təyin edib evyəsi və belə deyim sizə, cüzi endirim olacaq, cüzi. Yəni, böyük endirim olmayacaq. Və sənədlərimiz tam qupça çıxarış əldədir. Yəni, bu mənzilə sahib olsanız, yəni, tam qaydasındadır sənədlərimiz. Belə mənzillər görmək istəyirsə, kanalımıza abunə olun. Növbət çəkilişlərdə görüşərik. Sağ olun.